Elşən Mehdi buradadır, bir dənə alqışlayaq. Mən də salamlayıram hamını, Kamranı yenə təbrik edirəm. Bakının gecə həyatının qısa təsviri. Günəş yavaş-yavaş uzağa gedir. Qaranlıq yenidən şəhərə çökür. Yenə çətir tutan heykəl darıxır. İşıq dirəkləri boynunu bükür. İki tələbə dost başayaq yatır. Süfrədən aşağı boylanır çaxır. Sürət həddin aşan cavan sürücü səhərki tıxacın acığın çıxır. Küçələr zülməti çəkir canına. Qaranlıq azdırır yol gedənləri. Yenə ürəyində tövbə eləyir gecə klubunun can güdənləri. Müəzzin yuxusun yarımçıq qoyub, dilinin altında 5-6 hədis. Yorulub işindən, tənhalığından, ağacı adama oxşadır polis. Günəş yavaş-yavaş uzaqdan gəlir, Nizami küçəsi adamla dolur. Bakıya ilk dəfə gələn tələbə sol əlin heykəlin çiyninə qoyur.